Salam dostlar, ilk məşqimizdə biz sizə biseps əzələsini necə böyütmək olar, o haqda evdə necə böyütmək olar, qantellərlə sadəcə o haqda danışdıq. İkinci videomuzda isə biz qolun daha böyük həcmli hissəsindən danışacaq. Bu tricepsdir dostlar, bildiyiniz kimi qolun arxa nahiyəsidir və qolun arxa nahiyəsi 5-də 3 hissəsini təşkil edir qolun, ona görə də əslində həcmini böyük göstərəcək. Çoxlarımız unuduruq, qolun arxasını ciddiyə almırıq elə də. Qolun qabağına çox adam evdə işləyir, amma qolun arxası yaddan çıxır. Halbuki qolu böyük görsədən daha çox tricepsdir, çünki həcmi böyüdür və böyümə potensialı daha çox olduğuna görə qolu daha böyük göstərir. Dostlar, triceps haqqında xırda bir məlumat verim və bu üç başdan ibarət olan triceps adı üstünə üç başdan ibarətdir və bu üç başı bizim gördüyümüz şəkildə əgər çöl və iç deyə keçir, yəni bədəndən uzaq və yaxın medial və lateral deyə keçir və bir də uzun baş dediyimiz və bu hissədən gördüyümüz tricepsin hissəsidir ki, biz bunların üçünə də işləməyə çalışacaq. Bunların arasında demək olar çox xırda fərqlər var, hamısının funksiyası eynidir dostlar. Bir tək qolun uzun hissəsi dediyimiz hissə lapatkamıza, skapulaya birləşdiyi üçün qolu qaldırdığımız müddətdə gərilmə daha çox olur və ona görə sadəcə qolumuzu qaldıracağımız hərəkətdə bu əzələ daha çox işləməyə başlayır. Qalan bizim qolumuzu dirsəkdən ekstensiya etdiyimiz hərəkətlərin hamısında üçü də işləyir. Sadəcə olaraq dediyim kimi qolumuz yuxarıda olduğu müddətdə, qolumuzu fleksiya etdiyimiz müddətdə sadəcə olaraq buradakı əzələmiz daha çox qoşulur və onu nəzərdə saxlayın. Bugünkü hərəkətlərdə də onu qeyd edəcəyik. Dostlar, keçirik ilk hərəkətimizə. Üç hərəkətdən ibarət olacaq. İlk hərəkətimizə keçirik. Bu, elə dediyimiz kimi, ilk hərəkətimizdə bizə üç əzələni də tam işlədəcək. Bir kompleks hərəkət deyə bilərik buna, tam kompleks olmasa da. Bunu biz dips hərəkəti edəcəyik və bizim bildiyimiz buruş hərəkətinə çox oxşuyur, evdə buruş hərəkəti. Hər hansı divandan, oturacaqdan bunu tutaraq hərəkəti yerinə yetirə bilərik. Bunu ağırlaşdırmaq üçün hərəkət biraz asandır və əgər sizə də asand gəlirsə, üzərinizə hər hansı bir yük qoyula bilər və yaxud da bir ayağınız havada olduğu müddətcə bədəninizin ağırlığı daha çox çoxalacağına görə ayağınızı havaya qoya bilərsiniz. Bir ayağınız havada, bir ayağınız hər hansı bir yerdə dayaq olaraq qalır və hərəkəti yerinə getiririk. Bu hərəkəti isə dostlar 12-15 təkrar arası edirik və yenə yeni başlayanlar üç yanaşma məsləhətdir və profesional olanlar artıq hər hansı bir idmanla məşğul olanlar, davamlı idmanla məşğul olanlar isə 4 yanaşma edə bilərlər bu hərəkəti. Dostlar, keçirik ikinci hərəkətimizə. Triceps extension olacaq bu hərəkətimiz və bu hərəkəti biz tək qolla edəcəyik və bunu etdiyimiz müddətdə, bayaq da dediyimiz kimi, tricepsin uzun olan hissəsi, uzun baş dediyimiz hissəsi daha çox aktivləşir bu hərəkətdə, daha çox da artıldığına görə. Ona görə də bu hərəkəti edərkən dirsəklərimiz yuxarıda qalır və çalışırıq ki, dirsəklərimiz aşağı doğru hərəkət etməsin və sabit qalsın. Bu hərəkəti iki əlimiz bərabər də edə bilərik. Əlinizdə olan çəkilərə görə və yaxud ev şəraiti olduğuna görə bunu bir əllə edirik ki, daha yüngül çəkilərlə daha çox ağırlıq sala bilək həmin əzələlərimizə, tricepsinə. Bu isə dediyimiz kimi dostlar, yenə yanaşma olaraq eyni olacaq. 3-4 yanaşma olaraq təkrarları 12 təkrar edirik. Çəkini ona görə seçirsiniz, mütləq asan çəki olmasın, çox yüngül çəki olmasın dostlar. Formunuzu qoruya biləcəyiniz və sizi zorlayacaq, biraz daha çətin vəziyyətə salacaq, əzələnizi yoracaq çəkilər seçin ki, daha effektiv olsun. Dostlar, indi isə keçirik üçüncü hərəkətimizə. Üçüncü hərəkətimiz bizim zallarda öyrəşdiyimiz, çoxlarının zallarda öyrəşdiyi push-down hərəkəti var. Cable push-down, Azərbaycandasını bilmirəm, kəndirlərlə aşağı doğru itələdiyimiz hərəkətlərdir. Bunu biz ev şəraitində necə edə bilərik? Bunu əslində bədənimizi bir az daha önə doğru əyərək bu hərəkəti anatomik olaraq
bədənimizdə, yəni fizioloji olaraq çaşdıraraq, yəni bu hərəkəti etmiş oluruq. Bu hərəkət hansıdır? Kickback hərəkətidir, dostlar. Yəni ağırlığı aşağı verərək qantelin bir növü aşağı doğru düşməyinə səbəb olur. Bu da bizim o kəndirlə edəcəyimiz hərəkətə çox yaxındır, dostlar. Ona görə də bədənimizi tam olaraq diqqət edəcəyimiz məqamdır, dostlar. Çox diqqət edirik buna. Yerə paralel vəziyyətə gətiririk. Hər hansı bir yerdən tuta bilərik və yaxud əlimizi dizimizə qoyaraq, dizimizdən dayaq ala bilərik. Bədənimiz yerə paralel olur və arxaya doğru qolumuzu atırıq. Bu dumbbell triceps kickbackdir. Bu hərəkəti yenə dostlar çox ağır çəkilər seçmirik, çünki forma pozula bilər, çətin hərəkətdir. Ona görə çəkiləri edə biləcəyimiz çəkiləri seçirik, egomuza yenilməyək burada. Orada hər qola burada bildiyimiz kimi 12 təkrar yenə edəcəyik və bunu 3 və ya 4 yanaşma olaraq edirik. Bununla da triceps məşqimiz sona çatır, dostlar. Tam effekti almaq üçün dediyim kimi bu hərəkətləri davamlı etmək lazımdır. Bəs qol hərəkətlərini həftədə neçə dəfə edə bilərik deyə soruşanlar var. Bu hərəkətləri yeni başlayanlar bir dəfə, biraz daha bu idmanla məşğul olanlar və ya ağırlıq idmanları ilə məşğul olan insanlar isə bunu 2-3 dəfəyə çıxarda bilərlər aralarda ən az bir gün fasilə verərək.